Sentyabrın 25-də Azərbaycan Respublikasının Nazirlər Kabinetində Baş nazir Əli Əsədovun rəhbərliyi və hökumət üzvlərinin iştirakı ilə Azərbaycan Respublikasının 2026-cı il üzrə dövlət büdcəsinin və icmal büdcənin layihələri və sonraki 3 il üçün icmal büdcənin göstəriciləri və Azərbaycan Respublikasının 2026-cı il və növbəti 3 il üzrə iqtisadi və sosial inkişaf konsepsiyası və proqnoz göstəricilərinə həsr edilmiş geniş iclas keçirilib. Nazirlər Kabinetinin mətbuat xidmətindən Yeni Sabaha verilən məlumata görə, büdcə sistemi haqqında Azərbaycan Respublikasının qanununa müvafiq olaraq 2026-cı il dövlət və icmal büdcə layihələri və növbəti 3 il üçün icmal büdcənin göstəriciləri və 2026-cı il və növbəti 3 il üzrə sosial-iqtisadi inkişaf proqnozları aidiyyəti qurumlar tərəfindən Azərbaycan Respublikasının Nazirlər Kabinetinə təqdim olunub. Sözü gedən layihələr iclasda müzakirə edilib. İclasa giriş nitqi ilə açan Azərbaycan Respublikasının Baş naziri Əli Əsədov növbəti ilin dövlət büdcəsi layihəsinin əsas göstəriciləri barədə ətraflı məlumat verib. İclasda Maliyyə naziri Sahil Babayevin Azərbaycan Respublikasının 2026-cı il üzrə dövlət büdcəsinin və icmal büdcənin layihələri və sonraki 3 il üçün icmal büdcənin göstəriciləri haqqında, İqtisadiyyat naziri Mikayıl Cabbarovun Azərbaycan Respublikasının 2026-cı il və sonraki 3 il üzrə iqtisadi və sosial inkişaf konsepsiyası və proqnoz göstəriciləri haqqında və Əmək və Əhalinin Sosial Müdafiəsi naziri Anar Əliyevin 2026-cı il üzrə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yanında Dövlət Sosial Müdafiə Fondunun və İşsizlikdən Sığorta Fondunun büdcə layihələri haqqında məruzələri dinlənilib. Daha sonra Baş nazir qarşıda duran əsas və tapşırıqları iclas iştirakçılarının diqqətinə çatdırıb. İclasın yekununda Azərbaycan Respublikasının 2026-cı il üzrə dövlət büdcəsinin və icmal büdcənin layihələri və sonraki 3 il üçün icmal büdcənin göstəriciləri və Azərbaycan Respublikasının 2026-cı il və növbəti 3 il üzrə iqtisadi və sosial inkişaf konsepsiyası və proqnoz göstəriciləri haqqında və layihələrin büdcə sistemi haqqında Azərbaycan Respublikası qanununun 12-ci maddəsində nəzərdə tutulmuş sənədlərlə birlikdə Azərbaycan Respublikasının prezidentinə təqdim edilməsi haqda qərar qəbul olunub.